Uşaqlar, hoş gördük hamınızı, musiqiçilərimizi salamlayırıq. Əlbəttə ki, televiziya tamaşaçılarımızı salamlayırıq ürəkdən. Xoş gördük deyirik. Yadınızda da keçənki verilişimiz nə cür keçdi? Aygün xanımla, Aygün Ümmətova ilə çox maraqlı veriliş keçdi məncə. Ekspront ifalarımız oldu. Necə fikirləşirsiniz? Elə söylədiyin kimi üstəm. İnşallah yəni bugünkü verilişimiz də daha gözəl keçər. Və təbii ki, bugünkü gündə biz ev sahibi sayılırıq. Belə desək, səhnə sahibi sayılırıq. Və bizim təbii ki, qonağımız olacaq. Bəli, bu qonağı da mən istəyərdim ki, şəxsən özüm təqdim edeyim və özüm dəvət edeyim. Onlar, Unison, Unison təqdim edirik. Sevda Ələkbərzadə! Ələkbərzadə. Bravo! Sevda Ələkbərzadə. Çox sağ olun. Rüstəm Zeynallı. Çox sağ olun. Bütün tamaşaçılarımızı da salamlayıram. Axşamınız xeyir olsun. Və çox sevinirəm ki, bugün məhz Şeron qrupunun qonağıyam. Çox sevdiyim və hürmət bəslədiyim musiqiçilərin. Sizləri də salamlayıram. Biz də sizi salamlayırıq. Ürəkdən Sevda Ələkbərzadə. Bravo. Sevda haqqında öz, necə deyirlər, səmimi sözlərimi deyim. Tərifləməyəcəm, çünki Sevda ilə biz yaxın dostlarıq, bir-birimizi çox istəyirik. Sadəcə olaraq onu deyə bilərəm ki, Sevdanın ifasını mən bəyənirəm.
Yəni o onun üçün maraqlı olmaya bilər. Sən mənə hə deyirsən? Mən bu xalq üçün də yəni maraqlı olmaya bilər ki, yəni ki sən bəyənirsən, bəyənmirsən. Yəni biz bəyənirik, həm də bəyənmirik. Hamı kimi də yəni. Amma mən doğrudan da bu sözü demək istəyirəm. Çünki bu fürsətdir. Bu fürsəti əldən buraxmaq olmaz. Doğrudan da mən bu ifanı bəyənirəm və sevə-sevə dinləyirəm. Ura, mən finala keçdim. Və indi istəyərdik ki, keçid alaq növbəti mahnıya. Buyuraq Sevda Ələkbərzadə. Bravo. Bezdim, ne kadar çekecek hasret.